Evdəkilərə salam bu dəfə Əlikram Bayramovun evindədir. Baxın, görün qonaqlar necə qarşılayacaq. Sevdiyi qızı müğənniyə niyə verməyiblər? Çox kasıb idik. Mən düzün boynalım, etiraf edirəm. Onun illərdir saxladığı sirri nədir? Heç ömür gün yoldaşım da bilmir, bu ailə də bilmir. Mən onları da gizləmişəm. Ailə üzvləri. Mənə məktublar göndərib, balaca-balaca. Dəlikdə mən sizi dəli kimi sevirdim, bəs siz? Yox. Və maraqlı söhbətləri ilə Əlikram Bayramov haqqında yeni veriliş. Mənim ömür gün yoldaşıma anam vəsiyyət edib ki, ondan ömür boyu müğayət ol. Bu həftə Xəzər TV-də. Dost, ya bir olar, ya iki də. Canı yanan da ya bir olur, ya iki. İzləməyi unutmayın.